Ə, qarlı havada olsa iş başındadır. Belə aralı taxtalar çox adamın evində var. Və bu vəziyyətdə də hamsı addan yuxarı külək gəlir. Pluntus yerlərindən külək gəlir. Həm küləyi saxlayır, həm də isti soyuğu saxlayır. Üzüstü dünüyü vurur. Vaxt deyirəm, qış gəlir, soyuq gəlir. Sonra da deməyin ki, çaşğın demədim. Va polları soyuq olacaq. Bir tədbir görüm. Hava küsəsindən düşəməyin qoruyun. Və düşəmə həmişə ehtiyatlım olsun. Nə isə bu başqalarımız deyir ki, "Toshko, bu düv yeriniz əliyasiyəsindən çox ən çox bir dərmə deşiklərinə pişirə bilərsiniz, çünki ən çox hava gələn yer bax belə yerlərdir. Pünz üçün qıraqlarıdır. Pişirə bilərsiniz, bax gör nə tərzə doldurur. Ağədir, elə gəlir. Bunlar xeyadan laqəvəslərdir. Tut, bu dükan da xeyranandır. Bax bunu alıb özüm də bura gələrəm də. Burada nə var ki? uşaqlar, düçandaşlar, montaj löpenadı. Onlar montaj üçün nəzərdə tutulub. Yəni 2-3 il ömrü var onların. Bunlar isə izolyasiya məhsuludur. Bunun funksiyası istidiyi, soyuğu, səs dinləndir, kifti, tərdi, buxardır, əşrətlərdir, gəmricilərdir. Heç birisi buna yaxın durmur və yuxarı da qalxa bilmir. Hə, uşaqlar, bildim bir də belə şey mənim ağlımda qaldı. Mən bu vuranan sonra evdə şəftlə gəzməyəcəm də, hə? Bizim polumuz buz kimi olur, ya. Və deyirəm də, evdə mə soyuğun bir çarəsi olmalıdı. Belə şey olmasa, evdə də şəftlə gəzməyə olaraq. Nə, səcavən işlərimizdə səhifəyə baxın, özünüz görəcəksiniz. Mansar, sükürtmə köpüyü və yun izolyasiyası, tavan və döşəmələrin üstü soyuq izolyasiyası, lazer və mərkəzi kodla mayaq qurma xidməti, standart və qeyri-standart mansarların yığılması, daxili təmir işləri, isti soyuq səs izolyasiya seçkiləri, bu kimi xidmətlər 114 qrupun təcrübələri tərəfindən icra olunur. Ətraflı məlumat üçün səhifələrimizdə olan videolardan izləyə bilərsiniz. İkinci təmir haqqında geniş məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın.